Bax ermənilərindir, baba bura ermənilərindir. Yo burada nə? Mənə seçdi, yaxa da. Hala İmanı, F1-ə bax. 2016-cı il aprelin əvvəllərində Azərbaycanın ön xətt mövqeyləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən intensiv artilleriya atəşinə məruz qalanda ordumuzun bölmələri əks həmlə ilə təxribatların qarşısını aldı. Bu, aprel döyüşləri kimi tarixə düşdü. Aprelin 1-dən 2-sinə keçən gecə Azərbaycan və Ermənistanın hərbi birləşmələri arasında başlayan bu döyüşlər 12 may 1994-cü ildə razılaşdırılan atəşkəsdən sonra baş verən ən böyük hərbi qarşıdurma idi. Döyüşlər Azərbaycan ordusunun qələbəsi ilə nəticələndi. Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndi və Tərtər rayonunun Madagiz kəndi istiqamətində bəzi mövqelər düşməndən azad olundu. Bununla da cinayətkar erməni rəhbərlərinin keçilməz erməni səngərləri haqqında mifi alt-üst edildi. Türkiyə kütləvi informasiya vasitələrinin məlumatına əsasən 400 nəfər PKK-çı aprel döyüşlərində Ermənistan tərəfindən vuruşdu. Müdafiə Nazirliyindən verilən məlumata əsasən döyüşlərdə Azərbaycan ordusunun 88 hərbi qulluqçusu həlak oldu. 32 yaşayış məntəqəsi bombalandı, ikisi uşaq olmaqla 6 mülki şəxs dünyasını dəyişdi. 26 nəfər isə ağır yaralandı. Düşmən tərəfinin itkiləri isə bundan dəfələrlə çox olub. 320 işğalçı erməni hərbisi öldürülüb, 500-dən artığı isə yaralanıb. Kanalımıza daxil olan video görüntülərdə Azərbaycanın qəhrəman əskərlərinin aprel döyüşləri zamanı erməni postlarını ələ keçirməsi və oradakı işğalçı erməni əskərlərinin cəsədləri əks olunub. Həmin görüntüləri şərhsiz sizə təqdim edirik. Biz beləyik, biz erməniləri belə məhv edirik. Gəl bura. Ah, bu da baxın, bunların kazarması, yaşadığı yerlər. Çək. Çək. Buna gəl çək. Boşuna bax, beyin yoxdur. Çək. Çələşinə bax, çələşinə. O heçə bura. Gəl bura, gəl. Gidin mayora, mayora. Aşağı bax, bir sənə. Oh, boşdu. Bax, ermənilərin, baba, bura ermənilərindir, baxın. Get bura. Baba. Bax, ermənilərindir, baba, bura ermənilərindir. Ya burada nə? Mənə səkdə, yaxan da. Ala, İmanı, F1-ə bax. Əlkə götürəlik. Gözlə. Bax, erməninin santarkası. Erməninin mayoru. Mayora bax. Bax, mayordur bu. Baba. Sər. Mayordur. Dişinə bax, ələ. Birisi çək. Baba. Boğazı çək. Boğazı çək. Ermənidir, bax. Boğazı çək. Boğaz. Gəl, gəl, dikə. Bax, ermənin boğazı. Gəl. Erməninin baba. Kazarması. Bax. O 50 monta da sən. Gör nə tərdi. Göz, aha, ehtiyat dur, əlinə partdı yer. Ehtiyat dur. Yox sən, çəkil. Ehtiyat dur. Ermənin remeni. Ermənin branjleti. Baba ermənindir bura. Bax, ermənin kazarması. Bax. Limonka deyə. Getdik, getdik. S***** verin, gələcəyəm. Ermənindir, baba ermənin səngəri. Baba. Baba. Baba ermənidir.